Yine bu dünyada ölçü ülgü var. Qarışqa yükü var. Dəvə yükü var. Özündən ağır yük çəkə bilsə də, bir yolu 1000 dəfə gedib gəlsə də, zəhməti çoxsa da, dili yoxsa da, bu yükü qarışqa adına yazma. Salıb günümüzün hesabatına yazma bu yalanı onun adına. Kimsə öz içində boğmaz səsini. Gətirib araya daş tərəzini, birdən bu işlərə qarışan olar. Birdən bir haqqı hesab soruşan olar. Sonra danışmağa dilimiz olmaz. Birdən qarışqalar üzə durarlar. Kəsilər yolumuz olmaz. Yox, torpağın da adına yazma. Salıb günümüzün hesabatına yazma bu yalanı onun adına. Torpaq nə qələmdir, nə də yazıdır. Torpaq bərəkətdir, torpaq ruzudur. Anadır, kiridir bütün bəşəri. Anamız adına yazma bu şəri, ruzumuz adına yazma bu şəri. Bir qarış bu qədər sünbil bitirməz. Elə necə gəldi vədi buraxma. Vallah bu yalanı torpaq götürməz. İnsan dözə bilir, insana baxma. Bu şəri sümbülün adına yazma. Bu şəri zəminin adına yazma. Bunu şöhrət bilib, yüksəliş bilib, sonra bu yalanı döşündən asma. Anbar oğrusunun vardı təhəri, ondan da nə quru, nə də yaş qalıb. Torpaq yalancısı çıxandan bəri anbarın ehtiyat gözü boş qalıb. Bu şəri anbarın adına yazma. Anbar bərəkətdir, yalan götürməz. Xırmanın adına yazma bu şəri. Vallah bu yalanı xırman götürməz. Birdən bu işlərə qarışan olar. Birdən bir haqqı hesab soruşan olar. Sonra danışmağa dilimiz olmaz. Yolumuz kəsilər, yolumuz olmaz. Çaşdırarıq nəvə nəticəmizi. Soruşub qaldırıb məzarımızdan, məhşər ayağına çəkərlər bizi. Bizə yer verməzlər, yersiz qalarıq, məzalsız qalarıq, görsüz qalarıq. Didərgin bir məzar salıb yadına, yazma bu yalanı torpaq adına. Didərgin bir məzar salıb yadına, yazma bu yalanı torpaq adına. Yazma bu yalanı torpaq adına.